vaxtınız xeyir əziz kanal 21 izləyiciləri. Bugün sizə daha bir yeni xəbəri çatdıracağıq. Əvvəlcə kanalımıza abunə olub videomuza like atmağınızı sizdən xahiş edirik. Xoş izləmələr, indi isə xəbər vaxtıdır. Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. İran 44 günlük müharibədə Ermənistana kəşfiyyat məlumatları ötürülmüş. Oxu24.com xəbər verir ki, bunu siyasi şərhçi Asif Nərmalı deyib. O bunları bildirib. Xudafərin körpüsü yaxınlığında 70-80 nəfərə yaxın İranlı hərbçi radioelektron mübarizə sistemləri vasitəsilə Azərbaycanın pilotsuz döyüş və kəşfiyyat təyyarələrinin, pilotlu aviasiyasının və vertolyotların hava trafikini, bölgədə döyüş aparan Azərbaycan əskərlərinin rasiya tezliklərini izləyib. Əldə edilən məlumatlar Ermənistanın baş qərargahına ötürülüb. Türkiye Təhlükəsizlik Qüvvələri tərəfindən qırmızı bülletinlə axtarışda olan Rusiya vətəndaşı zərərsizləşdirilib. Axaraz xəbər verir ki, bu barədə Türkiyə mediası məlumat yayıb. Evində aparılan axtarış zamanı 4800 dollar, 8000 rubl, 16800 lira çox sayılı rəqəmsal materiallar və Suriyaya aid saxta şəxsiyyət vəsiqəsi aşkarlanıb. İranla Azərbaycan arasında vəziyyət son dərəcə gərginləşir və bunun səbəbkarı rəsmi Tehranın 2-ci Qarabağ müharibəsindən sonra regionda formalaşan yeni geosiyasi reallıqları Azərbaycanın qələbəsini həzm edə bilməməsidir. Əslində İranın Azərbaycana münasibətində 30 ildə dəyişən heç nə yoxdur. Baxmayaraq ki, bu münasibətlərdə hüküm sürən gərginlik vaxtaşırı olaraq özünü biruzə versə də, tərəflər hər dəfə qarşılıqlı maraqlardan çıxış edərək qarşıdurma həddinə gəlib çatmamışdılar. İndi isə İran-Azərbaycan sərhədlərinə ordu cəmləşdirir. Dalbadar təlimlər keçirir. Bu ölkənin rəsmiləri, din xadimləri, mətbuatı hər gün Azərbaycanın ünvanına təhdidlər, böhtanlar yağdırırlar. Bir sözlə Tehran Azərbaycana qarşı öz düşmən münasibətini bütün imkanları ilə ortaya qoyub. İranın Azərbaycanın üzərinə təbliğat hücumuna və hərbi siyasi təzyiqlərə başlaması üçün istifadə etdiyi bəhanə də bəllidir. Tehran iddia edir ki, güya Qarabağ müharibəsindən istifadə edərək İsrail bölgəyə yerləşib və İranın milli təhlükəsizliyi üçün təhdid yaranıb. Hərçənd İsrailin bölgəyə yerləşdiyi haqqında iddiaları sübut edən hər hansı dəlil ortada yoxdur. Ola da bilməz. Azərbaycanın İsraillə münasibətləri hansı ki, rəsmi Bakı uzun illər boyu məhz İranla münasibətləri korlamamaq üçün bu münasibətlərdə olduqca ehtiyatlı davranıb və heç Təl-Əvivdə öz səfirliyini də açmayıb. Tehran üçün şimal qonşusuna qarşı uzun illərdir yürütdüyü düşmən siyasət üçün həmişə bəhanədir və indi münasibətlərinin son dərəcədə gərgin olduğu vaxtlarda İran təbliğatçıları bu bəhanədən fəal şəkildə istifadə edirlər və belə rəy formalaşdırmağa çalışırlar ki, güya İran həm birinci, həm ikinci Qarabağ müharibəsi zamanı Azərbaycanın mövqeyini, ərazi bütövlüyünü dəstəkləyib. Ona birinci müharibə zamanı hərbi yardım edib. Amma Azərbaycan bunun əvəzində İranın qatı düşmənini, onun sərhədləri yaxınlığında yerləşdirib. Əslində isə İran Azərbaycan ərazilərinin işğalında hansı rol oynadığı yaxın tarixə şahidlik etmiş hər kəsə məlumdur. Bu haqda faktları uzun uzadı sadalamağa ehtiyac yoxdur. Amma təkcə onu xatırlatmaq lazımdır ki, ötən əsrin 90-cı illərindən əvvəllərində Ermənistanın Azərbaycan ərazilərini işğal etməsində İranın həlledici rolunu keçmiş və indiki erməni rəhbərləri həmişə minnətdarlıq hissi ilə yad ediblər. Hər fürsətdə İrana buna görə təşəkkür bildiriblər. Bəni həmin dövrlər İranın blokada vəziyyətinə düşmüş Ermənistana, onun işğalçı qüvvələrinə ərzaq, yanacaq təchizatı, Azərbaycan torpaqlarının işğal edilməsində həlledici rol oynamışdı. İranın yanacaq daşıyan tankerlərinin Qarabağa göndərilən erməni tanklarına necə yanacaq doldurması barədə o dövrlərdə televiziyalarla yayılmış kadrlar yaddan çıxmayıb. Bəs 2-ci Qarabağ müharibəsində İranın mövqeyi necə idi? Bu ölkə Ermənistana hansı hərbi dəstəyi göstərirdi? Bərə başdan deyək ki, Tehranın Qarabağ məsələsindəki mövqeyi lap əvvəldən status quo-nu saxlanması, yəni Azərbaycan ərazilərinin onun araz boyu hissəsinin işğal altında qalması üzərində qurulmuşdu. Doğrudur, İran ayətullahları dini lider Xameyni öz moizlərində Qarabağın İslam torpağı olduğunu deyərdilər. Amma bu çıxışlar daha çox təbliğata hesablanmışdı. Reallıqda isə İran həmişə status quo-nun saxlanmasına əsaslanan siyasət yürütmüşdü. O cümlədən 2-ci Qarabağ münaqişəsinin başlanğıcında da İran rəsmilərinin bəyanatları bu ölkənin status quo-nun saxlanmasında marağının ifadəsindən başqa bir şey deyildi. Məsələn, döyüşlərin qızğın çağında 2020-ci il oktyabrın 5-də İran Xarici İşlər Nazirliyinin sözçüsü bu tezisi təkrarlayırdı. 2-ci Qarabağ müharibəsində İranın Ermənistana verdiyi hərbi dəstək təkcə öz ərazisindən bu ölkəyə silah sursatın daşınmasına imkan yaratmaqdan ibarət olmamışdı. Həmin günlər belə məlumatlar dolaşırdı ki, İran kəşfiyyatı Araz vadisi boyu hücuma keçən Azərbaycan ordu birləşmələrinin rasiya tezliklərini elektron radio mübarizə vasitələri ilə müdaxilə edir, bölmələr arasında rabitə əlaqəsini əngəlləməyə çalışır. Bu barədə müharibənin başa çatmasından təxminən 3 ay sonra Türkiyədə nəşr olunan Türkiyə qəzeti özünün ermənilərə İrandan radar dəstəyi adlı məqaləsində ətraflı bəhs edib.
Müəllif Yılmaz Bilgenin həmin yazısında deyilir. İran Azərbaycanla Ermənistan arasında 2020-ci il sentyabrın 27-sində başlayan müharibədə İrəvana verdiyi dəstəyi ortaya çıxdı. Türkiyə qazetinə məlumat verən hərbi mənbələr Qarabağ sərhədlərinin sıfır nöqtəsinə 70-80 nəfərli xüsusi təlim keçmiş hərbi heyət və təchizat yerləşdirildiyini açıqladı. Xəbərdə deyilirdi ki, Cəbrayıl rayonu ərazisindəki Xudafərin körpüsünə paralel xəttə yerləşdirilən və əksəriyyəti radioelektron mübarizə sistemləri üzrə texniki müəssisələrdən ibarət olan İranlı hərbçilər Azərbaycanın pilotsuz döyüş və kəşfiyyat təyyarələrinin, pilotlu aviasiyasının və vertolyotlarının hava trafikinə bölgədə döyüş aparan Azərbaycan əskərlərinin rasiya tezliklərini izləyib. Həmin qaynaq İranlı Azərbaycan Araz çayı sahilində quraşdırdığı müasir radar və radioelektron mübarizə sistemləri vasitəsilə əldə edilən məlumatları Ermənistan Silahlı Qüvvələrinin baş qərargahına ötürdüyünü bildirib, qazet yazıb. Məlum olub ki, Azərbaycan Ermənistanın hava məkanından istifadə edərək Naxçıvana daxili uçuş həyata keçirib. Bu, əslində, Türk dəhlizinin Azərbaycan-Naxçıvan-Türkiyə arasındakı birinci hava komponentidir. Hansı ki, Ermənistanda kapitulyator hakimiyyətə gəlməsəydi, Azərbaycan heç vaxt belə bir şey xəyalına gətirə bilməzdi. Konkretas erməni mətbuatına istinadən xəbər verir ki, bu fikirləri türkoloq Varuşan Geqamyan səsləndirib. Bir daha baş verənlərin əhəmiyyətini izah edəcəm. Azərbaycan dövlətinin yaranmasının ilk saniyəsindən qarşıya Osmanlı və onun proyekti olan Azərbaycan arasında birbaşa əlaqə yaratmaq vəzifəsi qoyulub. Bu isə yalnız Naxçıvan, Zəngəzur, Arsaq ərazilərinin mənimsənilməsi ilə mümkünləşə bilərdi. 1918-21-ci illərdə bu plan yalnız qismən həyata keçirildi. Belə ki, Naxçıvan, Arsaq Azərbaycanın nəzarətinə keçdi, Zəngəzur isə ermənilərdə qaldı. Ermənistan müstəqil olandan sonra isə nəinki Zəngəzuru qoruya bildi, həm də Arsaqı geri aldı və bununla da Ankaranın arzusunu tarixə qovuşdurdu. Lakin indi vəziyyət fərqlidir. Dəhliz açılsa, o zaman Türkiyə Avrasiyada super gücə çevriləcək və Azərbaycan çoxdankı arzusunu yerinə yetirəcək, yəni Naxçıvanı tam özünküləşdirəcək. Zəngəzur və Arsaqı isə bütünlüklə fəth edə biləcək deyə erməni türkoloq vurğulayıb. Əslində, Varujan Geqamyanın səsləndirdiyi fikirlər kənarda nə qədər sərsəm cəfəng görünsə də, onun açıqlamasında doğru olan məqamlar da mövcuddur. Bir ermənilərin cəfəngiyatı və yalanı onun özgü torpaqlarını özünkü təqdim etməsindədir. Yəni, Geqamyan Qarabağın, Zəngəzurun və hətta Naxçıvanın da güya erməni torpağı olduğunu əsaslandırmağa çalışır. Tarixdən azacıq məlumatı olan hər kəs bu əraziyənin qədim Azərbaycan torpağı olduğunu yaxşı bilir. Ermənilərin nə qədər saxtakar millət olduğu isə bütün dünyaya məlumdur. Ancaq erməni ekspert bəzi həqiqətləri etiraf etməkdən başqa yolu olmadığını da yaxşı anlayıb. Məsələn, Türkiyənin regionda super gücə çevrilməsi, Azərbaycan-Türkiyə birliyinin qədim tarixi köklərə əsaslanması, rəsmi Bakının əzəli torpağı olan Zəngəzuru və Qarabağı işğaldan azad etməsi, Geqamyanın dilə gətirməyə məcbur qaldığı həqiqətlərdəndir. Daha sonra erməni ekspert fikirlərini belə davam etdirib. 2020-ci ildə kapitulyasiyaya imza atan rejim öz hakimiyyətini qorumaq üçün Türkiyə və Azərbaycanın əsas tələbini yerinə yetirməyi, yəni kommunikasiyaları açmağı öhdəsinə götürdü. Bu rabitənin tərkib hissəsindən biri olan hava dəhlizi isə artıq açılıb. Bu fakt Ermənistanda türkpərəst qüvvələrin hakimiyyətdə olduğunu bir daha sübuta yetirir. Millətçi qüvvələrin və xarici tərəfdaşların köməyi ilə kapitulyantın fəaliyyətinin qarşısı alınmazsa, o zaman hava dəhlizindən sonra quru dəhlizi də açılacaq deyə erməni türkoloq fikirlərini tamamlayıb.